Azərbaycanda ər və arvad koronavirusdan dünyasına dəyişib. Milli Nöqtaz Qafqaz İnfeksiyonadan xəbər verir ki, bu barədə vəkil Anar Qasımlı məlumat yayıb. O bildirib ki, xalası Validə Sariyeva və həyat yoldaşı İlham Sariyev bir gün fərqlə koronavirusdan vəfat ediblər. Elə adamlar var ki, müəyyən materiallara, parçalara allergiyası var. Maskadan ağız ətrafı nahiyyədə bəzən dermativlər əmələ gəlir. Daha çox allergik meyilli şəxslərdə bu yaranır. Pravda.az xəbər verir ki, bunu ARB24-ün iş vaxtı verilişini açıqlamasında həkim dermatolog Şövqi Zeynalov bildirib. Buna görə maskadan istifadə və onu çıxartdıqdan sonra dəriyə qulluq çox vacibdir. Əslində, üstün tövsiyəsinə görə də maskalar 2-3 saatdan bir dəyişdirilməlidir, deyə o əlavə edib. Türkiyənin Gürcüstandakı səfiri Fatma Ceren Yazgan, Ermənistan prezidenti Armin Sarkisyanın Tiflisə rəsmi səfəri çərçivəsində əl atdığı təxribata münasibət bildirib. Axar.az xəbər verir ki, diplomat Twitter hesabında Ağrı Dağının Türkiyədə ən hündür dağ olduğunu yazıb. Yazgan bu barədə məlumatı Gürcü və Erməni dillərində də əlavə edib. Sadəcə əmin edirəm ki, faktlar karikaturistik diplomatiyada itmir. Qeyd edək ki, Armin Sarkisyan Gürcüstanın prezident sarayının fəxri qonaqlar kitabında yazı ilə yanaşı Ağrı Dağının konturları ilə rəsimdə çəkib. Bu fakt Gürcüstan prezidenti Salom Uzurbarvişvilinin həmin səhifənin fotoşəklini sosial şəbəkdə paylaşmasından sonra məlum olub. Azərbaycanda ötən gün koronavirus infeksiyasına 2144 yeni yoluxma faktı qeydə alınıb. 1923 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Axar.az xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutqada 33 nəfər COVID-19-dan vəfat edib. İndiyədək ölkədə ümumilikdə 300666 nəfərin koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Onlardan 264403 nəfər müalicə olunaraq sağalıb, 4140 nəfər vəfat edib. 32123 nəfər aktiv xəstə sayını təşkil edir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 12184, bu günə qədər isə ümumilikdə 3108924 test icra olunub. Mənzilin kirayə verilməsi ilə əlaqədar əldə edilən gəlirdən 14% gəlir vergisi ödənilməlidir. Bu barədə Dövlət Vergi Xidmətindən kirayə mənzil bazarında vergidən yayınmalara qarşı hansı mübarizə tədbirlərinin görüldüyü ilə bağlı sorğuya cavab olaraq bildirilib. Qeyd edilib ki, mənzillik kirayə verilməsi ilə əlaqədar kirayə haqqını ödəyən fiziki şəxs vergi ödəyicisi kimi uçotda olmadıqda, kirayəyə verən fiziki şəxs özü vergi ödəyicisi kimi uçota alınmalı və bu fəaliyyətdən əldə etdiyi gəlirdən 14% dərəcə ilə gəlir vergisini hesablamalıdır. Sonra hesabat ilindən sonraki ilin mart ayının 31-dən geç olmayaraq gəlir vergisinin bəyannaməsini vergi orqanına təqdim etməklə həmin müddətdə hesablanmış gəlir vergisinin məbləğini dövlət büdcəsinə ödəməlidir. Dövlət Vergi Xidmətinin rəis müavini 3-cü dərəcəli Dövlət Vergi Xidməti müşaviri Samirə Musayevanın adından daxil olan cavabda əlavə edilib ki, mənzili kirayə götürən şəxs əmlakdan sahibkarlıq fəaliyyəti məqsədləri üçün istifadə etmədiyi halda həmin şəxsin vergi orqanında uçota alınma öhdəliyi yaranmır. Eyni zamanda kirayə müqavilələri barədə məlumatlar vergi orqanına təqdim edildiyi halda, vergi orqanları tərəfindən həmin məlumatlar vergilərin hesablanması zamanı əlaqəli məlumat kimi istifadə edilir. Vergi orqanları müxtəlif formalarda vergidən yayınan şəxslər barədə müvafiq məlumatlar əldə etdiyi halda vergi məcəlləsi ilə müəyyən edilmiş qaydada vergilərin hesablanmasını həyata keçirə bilər. Belə ki, vergi orqanları tərəfindən həyata keçirilən vergi nəzarəti tədbirləri, vergi ödəyicilərinin fəaliyyətinin əhatə edən nəzarət forması olduğundan və mənzilin kirayə verilməsindən gəlir əldə edən fiziki şəxslər vergi orqanlarında uçotda olmadığından, bu şəxslər vergi nəzarətinin əhatə etdiyi subyektlərə aid edilmir. Xankəndindəki separatçıların deputatı Metaksa Hakopyan ermənilərin Qarabağı tərk etdiyini deyir. Publika.az xəbər verir ki, Hakopyan ermənilərin gələcək ümidlərinin qalmadığını bildirib. Müharibədən sonra Qarabağdakı ermənilərin sosial məsələləri həll olunmur. Əhali tədricən gələcək ümidini itirir, əksəriyyət getmək haqqında düşünür. Artıq həkimlər, müəllimlər, mədəniyyət işçiləri, ixtisas sahibi olanlar gedirlər. Belə davam edərsə Qarabağ boşalacaq, o bildirib. Xalq artisti Flora Kərimova onu Allahsızlıqda günahlandıranlara cavab verib. Yeni Sabah.az xəbər verir ki, xalq artisti, kütlə o qədər cahilsiniz ki, dilimizi rəzilliyə apardığınız kimi mənasını da başa düşməkdə çətinlik çəkirsiniz, deyə məsələyə reaksiya verib. Flora Kərimova qeyd edib ki, artıq bir neçənci dəfədir ki, bu kimi çirkab kampaniyalardan alnı açıq çıxır.
Bir şey tapmadınız yazmağa, indi də Allahın qibləsini tanımayan məni 80 yaşımda Allahsızlıqda günahlandırır. Yaradanla Allahlar arasındakı fərqi görmürsünüzsə, bu sizin savadsızlığınızdır. Bir tikə çörək üçün kişiliyinizi, vicdanınızı, ləyaqətinizi, qeyrətinizi tapdalamaq yarışına girmişsiniz. Sözümü dəyişib məni savadsız kütlənin qarğışına, söyüşünə tuş edirsiniz. Sonra bundan pul qazanıb aparıb evdəki övladlarınıza yedirdirsiniz. Bəs sonra, nuş oldu, bəs sən Allah dediyim varlıqdan qorxmadın. Məni başa düşmək üçün sizin nə yaşınız, nə dünya görüşünüz, nə intellektiniz, nə də savadınız çatmadı. Heç olmasa Flora deyəni elə tərif edərdiniz ki, 1000 nəfər inansın. Yaradan sənləri o qədər cılız yaradıb ki, ac qalmamaq üçün mənim tərif edilmiş cümlələrimə möhtacdırlar. Flora Kerimova bildirib ki, dünən biri ölür, tanımadan, bilmədən şərhlərə bugün nələr yazılır. Artıq o həddə çatmışsınız ki, Allahın qədərinə yazdığı taliyə ölümlə lağlıq edirsiniz. Şərh yarışına çıxırsınız, görək kim daha yaxşı təhqir yazıb şərh tutuzduracaq. Sizin nədən sığortanız var axı bu həyatda, özündən əminsən. Bəs övladlarından da mı qorxmadın bu qınağa görə Allah başına daşsalar? Virtual qeybətin ahirdəçiləri, rəzalət içindəsiniz, Yaradan bağışlayacaq sizi. Bəli demişəm, Yaradan hər kəsi bağışlasın. Saydı cəhənnəmi yaratmazdı. Yaradan mənə haqq veribsə, haqqımı çeynəyənlərə halal etmirəm. Təəssüf ki, bu günahlarınızı başa düşəcək biçimdə yaradılmadınız. Təkəbbür, kibir, riyakarlıq içindəsiniz. İndi gedin bu müqəddəs ayda, ha tövbə edin, ha namaz qılın. Ömrümü mən boşa yaşamadım. Millətimin, xalqımın, insanların və ən əsası yaradanımın yanında sədaqətimi, kimliyimi xırdalamadım. Bu Ramazan ayında bağımda it ovçularından gizlədib bəslədiyim küçə itlərinin savabı mənim bəsimdir. Sənlərin duaları olmasa da olar deyə xalq artisti sözlərini tamamlayıb. Xatırladaq ki, Flora Kerimovanın Allahla bağlı dedikləri birmənalı qarşılanmamışdı və tənqid olunmuşdu. Nikol Paşinyan Azərbaycanın məğlubiyyətə görə bütün məsuliyyəti silahlı qüvvələrə yükləyir. Yeni Sabah Nöqtəsi xəbər verir ki, bunu Ermənistanın keçmiş müdafiə nazirinin müavini General Artak Zaxaryan deyib. Onun sözlərinə görə, keçmiş baş qərargah rəisi Onik Qasparyan müharibənin əvvəlində Paşinyana döyüş əməliyyatlarının dayandırılmasının lazım olduğunu söyləyib. Hələ noyabrın 12-sində Onik Qasparyanın ofisində mən ona xəbərdarlıq etdim ki, bir müddət sonra müharibənin bütün günahı ortada olacaq. Zaxaryan bildirib ki, onu ofisə Qasparyanın özü dəvət edib. Onun iddiasına görə orada keçmiş baş qərargah rəisi ilə ölkədəki vəziyyəti və çıxış yolunu müzakirə ediblər. Zaxaryan vurğulayıb ki, Paşinyan bundan sonra silahlı qüvvələrin rəhbər şəxslərini toplayaraq istefa vermələrini tələb edib. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan isə verdiyi açıqlamada günahkarın müharibə zamanı Ali Baş Komandan olan Paşinyan olmadığını bildirib. Əgər Nikola inanırsınızsa, o günahkar deyil, heç vaxt günahkar olmayıb. Qeyd edək ki, bundan əvvəl işğalçı ordunun keçmiş komandirlərindən biri Samvel Babayan məğlubiyyətə görə Paşinyanı ittiham edərək Onik Qasparyanı nəhayət hər şey haqda açıq danışmağa çağırıb. O, separatçıların keçmiş müdafiə nazirləri Cəlal Artunyan və Mikhail Arzumanyanın keçmiş yüksək rütbəli hərbi personalın Paşinyanın bunkerinə girişini qadağan etdiklərini də iddia edib. Rəhmətlik Osman Mirzəyevin bioloji qızı olan Sevinç Osman qızının sosial şəbəkələrdə erməniləri müdafiədən çıxışı yayılıb. İlk dəfə deyil Sevinç Osman qızının erməni sevgisini büruzə verməsi. Bu xanıma nə qədər deyiblər ki, ay qız atanı öldürən ermənilərə sevgini bu qədər isar etmək ayıbdır, xeyri yoxdur, davam edir. Bəlkə müxalifətçiliyindəndir. Məsələ də bundadır ki, Azərbaycan hakimiyyətinə müxalif olmaq və onun ən zəif yerindən vurmaq üçün fürsət axtarmaq çox normal bir işdir. Axtar, ara, tap və o məqamdan istifadə edərək hakimiyyəti nə qədər istəyirsənsə, ondan artıq tənqid elə. Ancaq 44 gün müharibə ilə Ermənistanı darmadağın edən ordumuzu, onun komandanını məhz Erməniyə münasibətinə görə tənqid etməkdən dəhşətli bir şey yoxdur. Bunun adı müxalifətçilik deyil. Milli məsələlərdə müxalifətçilik olmur. Bunun adı nədirsə xahiş edirəm. Şərhlərdə siz yazarsınız. Mən yazsam çox ağır sözlər yazacağam ki, onları burada işlətmək istəməzdim. Sevinç Osman qızının videoları, erməni yanlı çıxışları tez-tez yayılır. Niyə məhz ötən gündən paylaşılan videosuna cavab vermək istədim? Çünki adamın ağzından çıxan ifadələrdən bu xalqa, millətə, atası Osmanın yatdığı torpağa, qələbəmizə və ordumuza necə nifrət etdiyi görünür. Diqqət edin.
Sən düşmən üzərində qələbə çalacaqsansa, amma onu aşağılamaq nəyə gərək deyil? Cümlə strukturundakı qüsurun səbəbi bilirsinizmi nədir? Bunun səbəbi Sevinç Osman qızının təfəkkürüdür. Onun təfəkküründə Azərbaycanın qələbəsinə müqavimət, onu qəbul etməmək var. Əmin ola bilərsiniz. Sən düşmən üzərində qələbə çalacaqsansa deyir. Düşmən üzərində qələbə çalmışsan demir. 44 günlük müharibədə düşmən üzərində yalnız qələbə çalınmayıb axı, erməni darmadağın edilib. Dövlət olaraq sütunları sarsıdı. 44 günlük müharibədə erməni ordusunun arsenalının 80%, şəxsi heyətinin 45%-ə qədəri məhv edilib. 44 günlük müharibədə Xocalının qisası 1200 qız gəlini təcavüzün öcü alınıb. 44 günlük müharibədə Osman Mirzəyevin o silahsız jurnalistin qatilləri cəzalandırılıb. 44 günlük müharibədə ermənilərin 30 ildir qalib ədası məhv edilib. Qürurları ayaqlar altına alınıb. İşğalçı mahiyyətləri dağıdılıb. 44 günlük müharibə ilə 1893-cü ildən təşkilatlanan və 10 minlərlə erməni uşaqlarının bəsləndiyi ideologiya cəhənnəmə vasil olub. Ermənilər təkcə məğlub olmayıb ki, ermənilər həm də ideologiyasız qalıblar, ona görə çarəsizdirlər, qorxudadırlar və dövlətlərini Qarabağda atıb qaçdıqları dəbilqədə Rus ordusuna təhvil verdilər. Anladılar ki, bu qondarma dövlət onların deyil, Rusiyanındır. Ermənilərə aşağılamaq nəyə gərək deyir? Ermənilər bizmi aşağılayırıq? Erməni Xocalıda qətliyəm törədəndə aşağılanmışdı. Erməni Zəhranı qətlə yetirəndə aşağılanmış olduğunu bütün Azərbaycanlılara bir daha və bir daha nümayiş etdirmişdi. Ermənilərə haçan biz aşağılamışıq ki, erməniləri aşağılayan Puşkin olub. Sən oğru, sən kölə, sən ermənisən deyəndə. Ermənilərə aşağılayan Qribaryedov olub. Bunlar elə əxlaqsız tayfadırlar ki, yazanda. Get axtar oxu Rusiyanın dünyaca məşhur mütəfəkkir, yazıcı, şairi və diplomatlarının ermənilərə nə yazdıqlarını araşdır və get düş Puşkinin üstünə. Aydınlaşdır gör, erməniləri niyə təhqir edib. Azərbaycan və azərbaycanlılar haçan ermənini aşağılayıb ki, Rus ziyalıları, zabitləri, elitası erməniləri bir dəfəli vasitə kimi istifadə edib. Təhqir yağdıranda biz erməniləri kirkə tutub, süfrəmizin və torpağımızın başına keçirməmişdikmi? Ermənilərin əxlaqsız, vicdansız, alçaq, murdar olduğunu bir əsrdə 5-ci dəfə görəndən sonra Rus mütəfəkkirinin fikirlərinə şərik olmuşuq. Erməniləri uzunburun göstərmək deyə etiraz edirsən. Bax Sovet karikaturlarına, gör Sovetlər zamanında, Sovet kinosunda belə erməni obrazı necədir, burnu necə təsvir edilir və göstərilir. Digər tərəfdən Bakıda Qənimətlər Parkında balasına laylay çalan erməni qadın aşağılanmayıb, uzunburnu göstərilməyib. Bakıda Qənimətlər Parkında göstərilən və səni yaxıb yandıran uzunburun erməni 30 ildir Azərbaycan torpaqlarını işğalda minlərlə günahsız Azərbaycanlını qətlə yetirən 1 milyondan artıq Azərbaycanlını didərgin salanlardır. Ermənilərin uzunburun olmasının simvollaşdırılmasının bir ayrı səbəbi də başqalarının torpağına burun soxmalardır. Yəni burnu uzunluq təkcə sən düşündüyün və ya təsəvvür elədiyin şey deyil, xoşun gələn. Siyasi mübarizədə toxunulmazlar, tabular var və o tabulara toxunacaqsansa ən ağır sözləri haqq edəcəksən.